bunlarla. Ala bu nədir la? Bayaq açılmırdı, indi də bağlanır la. Bu nədir la? Ala bu nə dərd dala düşdüm ala məla. Qoy bir dənə zəng elim bu qapı düzəldənə. Ala bu nədir la? Buna da zəng çatmır ki ala. Ha, Şirin. Bu nədir? Qapın yerinə sürünür hə? Ha, fəlidir xor olmuşam. Dolvi. Ala biri gəldi qapı qoydu getdi. İndi yığıram zəng çatmır. Nə yeri var, nə yurdu var, qapı da işləmir. Telefonlara zəng çatmır. Dil xor olmuşam. Sən 1000 dəfə demişəm, tanımadığın adamla oturub durma. Kimlə oturub duram ala? Kimlə? Buna bax. Gözəl su ver. Bu nədir la? Sən salaxtarım, telefonda götürmürsən. Fəlakət. Mənim üstümə nühün qışqırsan. Sonra bu işçilər məni hörmət. Hörmət deyəndə telefonumu götür. Ala bir dəqiqə deyən onu davam eləməyim. Mənə bax, qılı. Kimsə bilmədiyim, tanımadığım adamlar gəlib mənə qapı soxuşdurub. Qapı da işləmir, özləri yoxa çıxıblar. Bir də mənə kömək elə dalada. Siz əsl ünvana gəlmisiniz. Bizim şirkət MSB müştərilərə keyfiyyətli, zəmanətli xidmət göstərir. Azar ə. Gəlin dalımıza göstərim. Gəl də görüm nə qədər. Mava, mava, mava. MSB Avropadan gətirilmiş avadanlıqlarla bilirsən nə avtomatik qapılar düzəldir. Pıltla, pıltla. Uzatma ye. Mənim vaxtım yoxdur yala. Sən nəticəni göstər. Gəlin göstərim. Yatma, yatma. Bəh, bəh, bəh. Bana iş gedir, iş gedir. Maba. Knopkaları qarışdırma. Öyrətdiyim kimi. Gəlin dalımca. Sən maaşı artırdım ha. Həm dur, yatma. Buyurun. Bu da nəticə. Azar Gəlin. Bana bu qapılar günəş şüasına. Yağışa, qara, soğuğuna davamlıdır. Gördüyün MSB deyə səndən ağıllıdır. Gəlin. Gördün hə? Hələ mən şlaqbaunu demirəm. Gəlin. Ha, gəlin. Mən sənin üçün şirin zat da öyrəm ha. Bəlkə məni aldatsan mən səni hardan tapacam. Ay yazıq. Zavoddasan da biz həmişə burdayıq. Özün bildin də. Hə, başa düşdüm, başa düşdüm. Yeri. Gedək. Bax bu, Almaniyanın Sommer şirkətinin istehsalıdır. Yağışa küləyə davamlıdır. Almaniyanın hansı şirkəti? Sommer də Sommer. Məktəb oxumayıbsan sən? Denən Sommer. Sommer. Ürəkdən deyə ürəkdən. Ala Sommer. Bu da qapının motorudur. Əma bax, mey ora bax, motora ağız ayırıq. Ala, bu nədir la? Ala. Bəh, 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 aləm bir kələ. Mən sənə deyirəm. Ala, o zaman iki tərəfi də xonsalıdır ki. Mən sənə deyirəm, sən mənə qulaq asmırsan, görürsən? Fəli, deyirəm heç müğənnilərin belə qapları yoxdur yala. Mən sənə deyirəm Sommer sama deyirsən müğənni. Öldürüb səni. De görüm Sommer, Sommer. Sommer. Ürəkdən deyə ürəkdən. Ala Sommer. Ha, sağ ol. İki zəmanətlə MSB avtomatik qapılar. Sabaha açılan qapılar. Azar Gəlin, görün.